Traffic kanalı olsun izleyicileri. Hal-hazırda biz Ələt yolundayıq. Gördüyünüz kimi Ələt yolunda uzun bir tıxac var. Artıq şəhərə giriş məhdudlaşdırılır. Burada karantin postları gücləndirilibdir. Çevik polis alayı və yol polisləri bu məsələyə nəzarət edirlər. Bu istiqamətdən keçib qayıdırlar ki, geriyə buraxılmayan, şəhərə buraxılmayan insanlar, bax gördüyünüz kimi bu yoldan, sol yoldan geriyə hərəkət edirlər və saxlayırlar. Artıq insanlar bildirir ki, kameraya danışmaq istəməsələr də bildirirlər ki, onları gözlədirlər ki, orada cərimə eləsinlər, insanlar cərimə eləsinlər. Bu haqda da vətəndaşlar qeyd edir ki, bizim məlumatlarımız olmayıbdır ki, burada artıq Bakıya giriş qadağan olunur və karantin rejimi sərtləşdirilir. Bunlar elə bilib ki, həftənin 6 bazar, şənbə və bazar günləri karantin rejimi sərtləşdirilib. Gördüyünüz kimi bu istiqamətdə, Ələt yolu istiqamətində uzun bir tıxac var. Görürsünüzsə uzun tıxacdır. Yolun sol istiqaməti ilə yük maşınları maneəsiz hərəkət edirlər, yük maşınları və üç zolaqdan isə sağ, sol, yan zolaqdan isə artıq deməli minik avtomobilləri hərəkət etməyə başlayır. Gördüyünüz kimi tıxacın uzunluğu təxminən 1 kilometr, 1 kilometr yarımdır. Bura isə sol tərəfidir, gedişdir. Gördüyünüz kimi insanlar tıxacda artıq növbələrinin gəlməyini gözləyirlər və onlar şəhər istiqamətində, Bakı istiqamətində getməyə çalışırlar. Dünən məlumat verək ki, dünən operativ qərargah məlumat verdi ki, artıq koronavirusa yolxanların sayı artıbdır. Bu yüzdən də həftənin 6 və bazar günləri karantin rejimi sərtləşdirilir. İnsanlara küçəyə çıxmaq, artıq dükanların yaşayış obyektlərinin fəaliyyətinə məhdudiyyət qoyulmaq istəyirlər. Yəqin ki, operativ qərargahın məlum qərarından sonra Bakı istiqamətində gediş yolunda karantin rejimi sərtləşdirilməyə çalışılır.